İnnama'l mu'minun alladheena iza uzukira Allahu wajalat qulubuhum Sual verilir ki Muaviya haqqında, radiyallahu haqqinə biraz mənə məlumat verə bilərsən? Kim və necə nice biri idi? Şəhərlər pisleyir, əhlüsünnələrdən bəzilərindən Muaviya dediyini eşitmişəm. Muaviya radiyallahu anhu səhabi olub və onun haqqında danışmaq özü günahdır, onu pisləmək, insan hətta pisləyərsə, bildiyi halda səhabə olduğunu bildiyi halda o insan küfrə düşür. Ə, əsas olan odur ki, onun oğlu Yezid haqqında əhlüsünnə deyir ki, onu sevmir və onu eyni zamanda lənətləmir və söymür. Çünki Yezid səhabə deyil. Əs-sahabe kimdir? Sahabe Peyğəmbər sallallahu alayhi və sallamı iman gətirdiyi halda görən və iman üzərində dünyasını dəyişən adamə sahabe deyilir. Və Muaviya radiyallahu anh sahabe olub. Ə, və o ki qaldı Yezid isə Yezid sahabe olmayıb və onun müəyyən yaxşı işləri də olub, pis işləri də olub və buna görə əhlüs sünnənin onun haqqında mövqeyi odur ki Yezidi, əhlüsünnə nə sevir, nə də söyür. Sevmirik və eyni zamanda da söymürük.